إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Sualda vahabilik hakkında soruşulur ve deyilir ki, deyilenlere göre vahabilik yeni bir firqədir ve vahabilik imamlara, övliyaralara, peyğəmbərlərə qarşıdır. Bu nə dərəcədə doğrudur? Birincisi, qeyd etmək istərdim ki, vahabilik deyə bir firqə yoxdur. Lakin müəyyən qisim cahil insanlar müxtəlif yəni təriqətləri və eyni vaxtda da onlarla bərabər Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin ardıcılarını, sələfləri, əhlüsünnə cəmaəni də bu adla adlandırır. Əhlüsünnə və cəmaə ilə yanaşı bəzi təkfir firqələrini, ixvani firqələri də, hizbiləri də bu ad altında adlandırırlar. Lakin haqq olan odur ki, Əhlüsünnə və cəmaə, sələf salihin yolu, Peyğəmbər sallallahu aleyhi ve sellemin yolu tək bir yoldur və bu yoldan sıxı möhkəm yapışanların adları da necə ki sünnədə keçməkdədir. Əhli sünnə və cəmaə, taifətün mənsura və yaxud da firqətün mənsura, yəni nicət tapmış tayfa, sələf salihin yolu və bu kimi adları vardır. Lakin onları vahabilik Vahabilər və s. kimi sözlərlə adlandırmaq təbii ki, bu, bəzi fitnəkarların özlərinin eyblərini başqasını eybləndirməklə gizlətmək istəyənlərin və cahillərin yəni vasitəsidir. O ki, qaldı eyni adla həmçinin bəzi digər yəni təkfirçi firqələrin, hizbilərin, ixvanların da bu adla adlandırması bu, odla suyu bir ara toplamaq bir ad altında kim bir şeydir. Təbii ki, onlar bidət əhlidir. Onları özlərinə uyğun adlarla çağırmaq daha doğrudur. Necə ki, məsələn, onların içində həddədlər var, təkfirlər var, sürurlər var, qutublər var və s. hər birində özünə uyğun adla çağırmaq daha doğrudur. Və ona görə bu cür adlandırma da doğru deyil. Və həmçinin vahabilər, imamları, övliyaları, peyğəmbərlərə qarşıdırlar kəlməsinə gəlincə isə, qeyd etdiyimiz kimi, vahabilik deyə bir şey yoxdur. Əgər sələf-i salihin yolunu nəzərdə tuturlarsa, təbii ki, biz övliyaları da qəbul edirik və övliya mövzusuna gəlincə, övliyalar o kəslərdirlər ki, necə Allah-Tala Quranda buyurur, Onlar Allah'a iman gətirmiş və tək Allahdan qorxan insanlardır və insanın Allah olan təqvası, qorxusu nə qədər artarsa, o qədər də Allah Talanın ona olan kəraməti ona artar və yaxud da kəramət verər Allah Tala istədiyi bəndəsinə və həmçinin peyğəmbərlərə gəlincə, təbii ki, bütün peyğəmbərlərə iman gətirmək, təbii ki, bu imanın əsaslarındandır həmçinin və həmçinin imamlara gəlincə, İmam kəlməsində bu nə qəsd olunur baxmaq lazımdır. Əgər ölkə rəhbərlərinə və s. deyilirsə, əksinə sələf-salihin yoluna görə itaətin vacibliyi var. Hətta zalim olsa belə müsəlman hakimə itaət vacibdir. Lakin o ki, qaldı imamlara qəsd olunursa, müəyyən məzhəblərin, tayfaların, firqələrin yolları, təbii ki, bu batil firqələr əslən yoxdur İslamda. İslamda imamət mövzusu ilə yəni firqələrin iddiaları batildir. Ona görə bu mövzunun açılması da heç doğru deyil. İnnəmə l-müminunəl-ləzînə idə zükirəlləhu və cələt qulubuhum